Mən bəzi məsələlərlə bağlı icazə verin, qısacana münasibət bildirim, bir lazım isə müzakirə edib məsələləri. Buyurun. Əvvəla partiya sədrlərinin müraciətlə bağlı məsələnin mən qətiyyən belə əleyhinəyəm. Bu tamamilə mənasız bir vaxt idi ki, Dəli bəy. Mən sizi başa düşürəm, gözəl başa düşürəm, yağınızı anlayıram. Amma mənasızdır, bilirsiniz niyə? Xatırlayırsınız da mən Mir Mahmud Mirəlioğlu ilə bizim söhbətimiz zamanı bir dəfə 45 partiya sədrinin görüşü olmuşdu. Prezident aparatının rəhbərliyindən, bilmem prezidentin özündən, yadımda deyil mən. Kimdənsə görüşdü. Ədalət verdiyi yerinə. Ədalətlə. Mən sual verdim Mir Mahmud bəydən ki, orada kimsə o məsələni qaldırdı mı? 45 partiya sədri. Məlum oldu ki, heç kəs qaldırmayıb. Yəni, o 45 partiya sədri üçün Azərbaycanda bir baxın siz, Tərtər hadisəsi vacib məsələlər sırasında deyil. Bir adam məsələ qaldırmayıb ki, görüş gedir də. Burada ən azı görsünlər ki, ictimai bir yerdə çoxsaylı partiya sədrlərinin, partiya sədrlərinin, partiya yoxdur Azərbaycanda, özünüzü aldatmayın, qətiyyən. Vallahi yetərli bir şeylər bitdi də, bunu xalq açıq bilməlidir. 45 partiya sədrində şərait yaradılır ki, sözün desinler, bir adam masalarını kaldırmıyor. Bir adam. Bunlar için tertip masalası yoktu. Ona göre de vaktime değmez. Bu bir. İkincisi, siz görürsünüz ki, ara bir prezidente, İlham Əliyevə sual vermek, söz demek imkanı yaranır jurnalistler için, vatandaşlar için. Vatandaşlar için yok, ancak çok jurnalistler için sual verme imkanı yaranır. Bu veya diğer tedbirlerde. Bir jurnalist yoktu ki, bu sualı versin. Deməli, onlar üçün də Tətər məsələsi önəmli deyil. Bir məmləkətdə jurnalist sual verəndə prezidentə, rəsmi adamlara o problemlərin vacibi ardıcılığı ilə bunu eləyir. Burada o Tətər boyda hadisə olurla, sən durub qəndin, yumurtanın qiymətindən danışa bilməzsin. Amma görürsünüz, heç kəs o barədə sual vermir. Nə baş verir? Niyə belədir? Bu adamlar hansı millətin partiya sədrləridir? Bunlar hansı millətin jurnalistləridir? Unutaq bunları. İmza toplamaqla bağlı, Əli bəy. 40 min imza məsələsi mən ikisini də viza elədim. Konstitusiyamızda bu hər hansı bir məsələnin parlamentin gündəyinə salınması üçün tələb olunan bir prosedurdur. 40 min imza toplamaq, amma 40 min imza toplamağın haqqında qanun qəbul olunub. O qanunda elə qaydalar müəyyənləşibdir ki, Azərbaycanda 40 min imza toplanması mümkünsüzdür. Əgər nə vaxtsa belə bir şey olubsa və nə vaxtsa bundan sonra olacaqsa, bilin ki, bütün bunlar hamısı hakimiyyət tərəfindən qurulma bir şeylərdir. Yəni, imza toplamağın özü 40 min. Bu hakimiyyət tərəfindən Bilmiyorum, hazırlanmış vatandaşların bir teşebbüs grubunun zaten yer alması. şey. Fikrim sadır mı? Yəni, elə qaydalar qoyublar ki, misal üçün, bəzilərə mən deyim, hamı bilsin, 300 nəfərdən ibarət təşəbbüs qrupu olmalıdır imza toplamaq üçün. 300 nəfərdən. Deyəsən 60%-dir. 60% dairədən imza toplanmalıdır. 125 dairənin 60%-dən imza toplanmalıdır. Hər dairədən ən azı 500 imza toplanmalıdır. Deyək ki, ben o ikisini de dedim. Misal üçün, Bakıda Sabunçu rayonunda hər hansı bir problem var. Sabunçu cəmaatı deyir ki, bu problemi çıxarsınlar parlamentin gündəliyinə və ya da konkret deyək, Tərtərlə bağlı. Tərtər bölgəsində bir hadisə baş verib. Hamıya bəlli hadisədir artıq o. Biz bunu istəyirik ki, çıxarda parlamentin gündəliyinə. Qanun tələb edir ki, 300 nəfər təşəbbüs qrupu olmalıdır. Biz də bunu yaratmaq qeyri-mümkündür. 60% dairədən imza toplanmalıdır. Görürsünüz ki, bizim bu məsələ yayılmır ölkədə. İnsanların çoğunun xəbəri yoxdur. Hakim məhbuna sünnet maniyə yaradır. Ya biz işimizi düzgün təşkil edə bilmirik, mən deyə bilmərəm. Amma yayılmır. Xalqın çoxunun xəbəri yoxdur. Və biraz adam anlamır, marağında deyil. Bir məmləkətdə ki, 45 partiya sədri. Yüzlərlə, minlərlə jurnalist bu hadisəni ölkənin və özünün birinci problemi kimi qəbul etmirlərsə, onlar heç kəs qol çəkməyəcəklər sənədə ki, onlar nə marağı var ki,
tərtərdə baş verən hadisələr çıxarılsın parlamentin gündəyinə. Bu adam üçün bu önəmli deyil. Önəmli deyil adam üçün. Fakt göz qabağındadır. 45 partiya sədrinin toplantısı, jurnalistlərin münasibəti və s. Ona görə də mən imza toplanmasını istəyirəm, amma başqa formada. Gəlin, belə bir şey deyək. Avropa Şurasına, BMT-yə bir müraciət hazırlayaq. Biz onun üçün imza toplayaq. Bacardığımız qədər çox imza toplayaq. Bu imza toplama kampaniyası həm tərtər hadisələrinin, ölkədəki baş verən olan vəziyyətin daha geniş insan kütlələrinə bu dəfə əyani şəkildə çatdırılmasıdır. Bunun üçün lazım deyil. 300 nəfər təşəbbüs qrupu, bunun üçün 15 nəfər, 10 nəfər zərər çəkmişin özü yetər. 15 nəfər cavan bizim vətəndaş yetər. Düşərlər qapı-qapı, müxtəlif rayonlarda, şəhərdə, Bakının özündə alır kifayət ki, insanlar yolda gitən həz bir adama səhər tezdən saat 6-da durasan bazarın girişində, bazara girib çıxanlara deyəsən ki, qardaşım, mənim dərdim var, kömək ilə mənə qol çək, bunu biz müraciət edək BMT-yə. Bu baxımdan bunu istədim, müzakirə eləsin, fikir bildirəsiniz, biz onu təzir başlayaq. Deputatlara bilirsiniz ki, müraciət olunubdur. Bu da dedilər, yenə Əlbəy dedi, müraciət edək. Deputatlara zərəsəlmişdə getdilər, ad-bağat müraciət elədilər. Bugünə qədər heç bir deputat bu məsələni parlamentin gündəyinə salınması üçün məsələ qaldırmadılar. Bu nə deməkdir? Parti sədrlərinin sual verməməsi, gündəmə gətirməməsi, jurnalistlərin sual verməməsi, deputatların bu məsələni gündəmə salmaq üçün ümumiyyətlə məsələ qaldırmaması. Bu deməkdir ki, bütün bu proseslərə yuxarıdan rəhbərlik olunur İləm Əliyev səviyyəsində. İləm Əliyev səviyyəsində göstəriş verilib. Hətta Türkiyə mətbuatında tərtər məsələsinin Azərbaycanla bağlı problemlərin gündəmə çıxarılmaması, gətirməməsi üçün Azərbaycan hakimiyyəti əlindən gələni eləyib verir bu gündə. Ağıllı başlı Türkiyə şantaj edirlər. Açıq şəkildə bu ailə Heydər Əliyevin oğlu ailəsi Türkiyədə şantaj edir ki, bizim daxil işlərimizə qarışmayacaqsınız, qarışsaz, mən Ursun qucağındayım dərhal. Ona görə görürsünüz, Türkiyə mətbuatı susur, bu barədə ümumiyyətlə bir şey yoxdur, xəbər vermirlər. Amma bir işə istəyirəm, xüsusi bir münasibət bildirəm, bayaq İlham bəy də dedi, Əli bəyin haqlı olan bir iradı var, şəhid analarının prezidentə İləm Əliyevə yalvarışı, müraciəti və s. İləm bəy doğru deyir, onları qınamağa da dəyməz. Bir ölkədə ki, 45 partiya sədri tərtər məsələsini önəmli bilib, məsələni qaldırmayıbdır görüşdə. Bir məmləkətdə ki, yüzlərlə, minlərlə jurnalist prezidenti lazım gələndə divara diriyib, cavab almaq istəmirlər, eləməyiblərsə, sadə vətəndaşı şəhid anasını qınamağa dəyməz. O şəhid anasının başqa bir yolu yoxdur ki. O kimdən imdə diləməlidir ki? Deyir, adamın əli yalanda ağzına soxur. Nə iləməlidir bu qadın? Tək o deyil ki. Mən salamlayıram Validə xanımı. Validə xanımla biz bu işi başlayanda əvvəlcədən Validə xanım da uzun müddət prezidentdən yapışdı. Dedi ki, prezident bizim rəhbərimiz cavab versin, onun xanımı cavab versin. Nəhayət bir iki aydan sonra Validə xanım özü də başa düşdü ki, Mehriban Əliyev üçün Validə xanımın ya bir başqasının uşağının ölməsi qalması önəmli deyil. Onun üçün qızının saxladığı itlər daha önəmlidir. Bəli, bəli, Leyla Əliyevanın, deyək ki, o itdamı var, it saxlanan bir yeri var, pitomlik deyirlər. Ora daha vacibdir. O itlərə daha çox baş çəkərlər, nəyin ki, tərtərdə şəhid edilən adamların ailələrini, işlərində görən insanlara. Yaltaqlanan adamları, qadını, kiri qəbul eləmək, onlarla görüşmək Mehriban Əliyevə və İləm Əliyev üçün daha vacibdir. Nəyin ki, bala söylən, vəhşicəsini işkəncələrlə öldürən bu analarla. Özümünü anlatmıyor, ölkədəki vəziyyət belədir. Və mən üç gün bundan qabaq əsən vətənlər, sizə təqdim elədim, İval Azadənin birbaşa şantajını. Bu bir şantajdır. Ona görə şantajdır ki, əzəm vətənilər. İl yarı bərzində deyilmi bu məsələ?
birdenbire kalkıp ayağa İlham Əliyevi şantaj edirlər ki, o vaxt o dörd idarənin rəhbəri, hətta Ali Məhkəmənin sədri də bu məsələni qaldırıblar və prezidentin rəhbərliyi altında xəbər olub. Təsəvvür edin, İlham Əliyev susur. 2005-ci dədədəsi haqqında Ramil Subovun dediyi Abdur Abuzarovun qatılması ilə bağlı məsələ kimi İlham Əliyev o da var 2005-ci də dədəsinin, bu dəfə isə özünün ləyaqətini qorumaq üçün addım atmır və bu nəyə göstərdir? Bunu göstərir ki, doğrudan da tərtərdə cinayətin törədilməsinin başında duran, göstərişi şəxsən verən İlham Əliyev özü olubdur. İlham Əliyev, əslən vətənlər, o bunu bilib, bilməyib, onun məruzəni alladıblar, neyini, biz bunu deyirik, mən də deyirəm onu. Hə, talışla, sensuarla bağlı buna alladıblar. Bu məhz İlham Əliyev göstəriş verib ki, nəyin bahsi doğru olsun, xəyanətçiyə çıxadın ortalığa bəstənam. Nəyin bahsi, ona görə, o bəzilərə səhmişlər, Zahir İsmailov, oturub başqalarıdır, deyirlər ki, bizi döyüb öldürəndə deyirlər ki, prezident bilir, prezident deyib qanlar halaldır və s. Tamamilə inandırıcıdır, bu beləncə olmasaydı, əsən vətənlər, bu günə də çoxdan tədbir görürlərdi. Tədbir görünürəncək ona görə ki, bu işin başında İlham Əliyev özü durub. İndi 15 nəfər, 10.000 nəfər həbs ediblər də. Sadə adamın həbsi boş şeydir. Bu cinayətin başında duran İlham Əliyev şəxsən özüdür. Ona görə də gəlin özümüzü aldatmayaq. Bu qədər sadələf olmayaq ki, güya İlham Əliyev sabah xanlar həbs edəcək. Kişilər, bu adam bu cinayətin təşkilatçılarını bu günə qədər vəzifədən azad eləmiyib. Siz nə danışırsınız? Ay Azərbaycan xalqı. İlham Əliyev bu adamların vəzifəsindən kənarlaşdırmıyor. Əksinə, bu adamlara medal orden verilir, bu adamlara yeni-yeni vəzifələr verilir. Bunu yəni biz qanmayacaq qədər cahili nadanıq mı? Bunu bir dərk etməyəcək qədər qanmazıq mı ki, gözümüz görür dədə baş verir. İlham Əliyevin mövqəyi ortadadır. Mehriban Əliyevanın mövqəyi ortadadır. Adamlar açıq şəkildə sənə deyirlər ki, sən heyvansan, eşkəksən, nəsənsə, səni minəcəyəm. Başa düşmən, artıq nə istəyirik ki biz? Ona görə də bu imza toplanma kampaniyası ki var ha, biz bu imzanı toplanmağa başlamalıyıq, gözəl təklifdir, amma nə parlamentə, nə İlham Əliyevə yox. Birbaşa Avropa Şurasına və BMT-yə göndərmək məqsədi ilə bu imzalar toplanmalıdır və biz bu məsələni artıq yalnız beynəlxalq hüquq çərçivəsində, beynəlxalq təşkilatlar səviyyəsində gündəmə gətirməliyik. Diyanmadan, kimin əlindən nə bazarır, heç bir gün gözləmədən, kim əlindən nə gəlir onu eləməlidir. Mənim danışmam belədir. Mən özü deyəm, çox danışıb vaxtınızı aldım. Hər halda kiminə təşrif olsa biz burada müzakirə edərik. Buyurun. Təşəkkür edirik. Nasir bəy, buyurun.